qisasın alaraq gəldi Xocalı. Xankəndi dağları, təmiz havalı. Şuşanın hər yeri, gözəl, səfalı. Qarabağ bizimdir, bütöv torpağım. Xocavənd qayıtdı yenə bizlərə. Möhtəşəm şəhərdir, bizim Ağdərə. Vuruşub çatmışıq biz Kəlbəcərə. Vətənim birləşdi, bütöv torpağım. Cəbrail çoxdandır, gözləyir bizi. Bu yerdən göründü, Qubadlı izi. Biz artıq almışıq Laçın dəhlizi. Bayrağın uzatdıq, bütöv torpağım. Füzuli şəhəri bizə qovuşdu. Ağdamda alındı, indi tam oldu. Dığadan azaddı, Zəngilan yurdu. Nəhayət bizdədir bütün torpağım.